Cəmil bəy, müxalifətdə olan bir neçə partiya var ki, seçkiyə qatılacaqlarını elan ediblər. Buna münasibətiniz necədir? Kimdir o müxalifətdədir və seçkiyə də qatılır? Məsələn, AX Parti var, Tural Abbaslıgilin partisi. AX Parti haçandan müxalifət partiyası? Hər halda müxalifətdə olan... Və hansı parametrlərə görə siz müəyyən eləyirsiniz ki, müxalifət partiyası? Onlar özlərini müxalifətdə olan partiya hesab edirlər. Özləri çox şey deyə bilər. Özləri çox şey deyə bilər. Bu günləri müxalifətin bəlli bir dairəsi var və bu günləri Azərbaycan müxalifəti, müxalifət qüvvələri seçkini boykot edir və Azərbaycan müxalifəti deyəndə də bilavasitə həmin o dairə nəzərdə tutulur və bu nə bilim AX partidir, ya qırmızı partiyadır, ya sarı partiyadır, o birisidir, bu birisidir. Bunların seçkiyə getməyi ilə birinci heç nə dəyişmir. Çünki bu seçki nəticələrinə görə yox, başlanğıc start vəziyyətinə görə özün qeyri-legitim vəziyyətə salıbdır. Orada AX partiyanın ya qırmızı partiyanın iştirak etməsi heç nəyi dəyişmir və bu müxalifətin iştirak etməsi demək deyil. O AX partiyanı biləcəyirdən o tərəfə kim tanıyır? Cəmil bəy, yeri gəlmişsiniz, biləcəridən bu tərəfə də tanıyasınız.